Mənə hal-hazırda Tofiq bəy ilə bağlı yazırlar bura. Tofiq bəyin yəqin ki oxumasında biraz problem olar, amma istəyirəm ki sən bir baxasan bura, amma oxuma səsini. Belə bir şey olur. Olub yoxsa yox? Düzünü de. Hə? Bax mənə dedi. Olub belə bir şey. Yalan demə ya amma. Olub yuqar belə bir şey. Ona görə dağılmışdı o ailə. Yuqar danış da. Alo. Siz canlı efirdəsiniz ha? Adınız nədir? Nəyə gözləyirəm? Siz mənə zəhv vurmuşsunuz. Mən niyə gözləyirəm? Ay bacı, danış da. Nəyə gözləyirəm mən? Yığmısansa danış da anam. Burada ardarda mesaj... Aha, bir dənə də zəng gəldi. Alo. Salam, əleyküm. Salam. Sağır bəy, mən İlqarın balaca bacısıyam. İşlə bağlı gələ bilmədim ora. Aha. İndi məni eşidirsiniz siz. Mən sizi eşidirəm və sizi milyonlarla insanlar eşidir hal-hazırda. Buyurun. Sağır bəy, sizə bir söz deyim. Yəni, mən ora gələ bilərdim. Yəni, işdən çıxıb gələ bilərdim. Sadəcə olaraq o... Kişi mənim atam, dostluğum atam, anamdır. Yəni, mən nə qədər müdafiə eləsəm də, deyəcəklər onun tərəfini tutursan, elədirmi? Amma ədalət var, haqq var bu dünyada. Mən sizi eşidirəm. Bir söz deyim sizə. Mənim atam çox zəhmətkeş insandır, çox. Bunu onun sifətindən görmək olar. Mən dünəndən özümə görməmişim. Mənim atamı bütün rahat tanıyır. Anam heç anam demirəm. Yəni, bir söz deyim sizə, valideyn nə olur olsun. Narkoman olsa belə, atsa da övladını. Övladın onun üzünə dönüb baxmağa haqqı varmı? Bizim bunu ixtiyarımız satır. Qızım, mən sənə bir şey deyim, çatır. Əgər valideyn, əgər, bax, sən dedin, mənə sual verdin də, Mən sənin atana şamil eləmirəm, verdiyin suala cavab verirəm. Mən sənin atana, anana şamil eləmirəm. Mən ona şamil eləmirəm, qızım. Sən dedin, çatır mı? Deyirəm, çatır. Əlbəttə çatır. Niyə də yox? Niyə də yox? Sən məni doğdurla çölə, məsələn, deyə bu studiyamızda qız var, aydan, qızım, sən mənlə burada mübahisə eləməyə zəhv vurmamsan ki, atanın, ananın və qardaşının məsələsi ilə bağlı nəsə demək istəyirsənsə, de. Qardaşın deyir ki, o evdə sizin haqqınız daha çoxdur, nəinki onun. Sizə daha çox işlər görülüb ki, nəinki o iki qardaşa. Sizə daha çox işlər edilib, nəinki o iki qardaşa. Bunu deyir. Xeyr, indi zəhmət olmasa, Tərənə xanım ki, səni qoşacaqlar və danışacaqsan. Mənlə burada mənəvi söhbətlər mübahisəsində çıxmaq lazım deyil. Sadəcə olaraq, reallıqdan danışmaq lazımdır. Aydəni aparıb atıblar zibilxananın içərisinə, üzr istəyirəm. Zibilxananın içərisinə it pişik yiyəcəkdir. O valideyni necə bağışlasın? O valideyindir, onun üzünə ağ olsun, yav olmasın, hə, həci? Hər an ölə bilərdi. O bir qatildir, qatil. Ailədən, normal atanadan danışırıq. Əgər cəza verib, cinayətkarlıq eləyibsə... Bəli, o valideyn deyil ki. ...valideyni eləməyibsə, o valideyn hüququ yoxdur. Əlbəttə. Bir valideyn ki, uşağı ancaq doğdu, atdı bir yerə, o necə valideyn olur ki? Əlbəttə. Dinimiz beləyir. Bəs, baxın, bir çox vaxt deyirik ki, toxunulmazdır valideyn. Allah Quranda yeganə özü ilə bərabər, mən dəfən-dəfən bunu həmişə deyirəm, yeganə Allahın adı Rəbdir Quranda. Yəni, özü ilə bərabər yeganə valideynlərə Rəbbən səğir deyir. Kiçik Rəb, kiçik yaradan o mənada. Özü ilə bərabər səviyyə gətirir, ona böyük bir status verir. Belə bir statusu alan ata-ana uşağını, birincisi əgər onların arasında ədalətsizlik varsa, birincisi ata-ana övladlarına məhəbbətini belə bərabər bölməli. Qızı ilə oğlana yenə bölməli. Biz bunu Quran-ı Kerimdən Yusuf surəsində gördük ki, Yaqub peyqəmbər Yusifə daha çox məhəbbətin çox göstərdiyi üçün
O biri qardaşlarda qıskançlıq yarandı, kompleks yarandı və düşmənçiliyə çevirdi. Axırda Yusuf Peyğəmbərin başına tarixdə gördüyü ki, quyuya atdılar, qul bazarında satdılar və başına nələr gəldi. Adi bir valideynin bıraxdığı belə deyək də, o xüsusi olaraq Allahın fitrətən insana verdiyi qıza da, oğlana da eyni bərabər Bəli. Paylaşdığı kimi paylaşmadığını axıra gəlib eyni. Bu səviyyəyə çıxartdı. Hal-hazırda İlqarın məsələsinə keçməmişdən öncə, sizin məsələyə keçməmişdən öncə, siz dünən bir söz işlətdiniz. Siz dediniz ki, onun anasının qəbrinin harda olduğunu bilirlər. Onda belə çıxır ki, bu suda batmayıb. Mikrofon. Mikrofonu götür, əzizim, götür. Birinci hamı salamlayıram. Özümüz də bizim mən xəstəyim. O bir kəlmə sözə görə mən dünən gəlmişəm. İlqar dayıları ilə danışır. Nənəsinin hüzuruna gedib, babası ilə danışdı. Onlardan soruşaydı da, köhnə şeyi palazı niyə çırpır? Ayıb deyil olsun. O istədi ki, məndən istəsin. Bir də ki, üz bəyzəm İlqarla, üz o üzümə. Mən ona ögək olmamışam. Nə də indi də ögəylik eləmirəm, eləməyəcəm. Nə problemi varsa həmişə mənlə telefondan o danışıb. Həmişə demişəm səbrin olsun kişi, gəlsin. Demişəm səbrin olsun, səbrin olsun. Mən xəstəyəm, səbr. Bir də ki, Zar müəllim, and olsun Allah, bütün saatı torpağı bilir ki, böyük qızımın evi var, kiçik qızımın evi var. Mən öz evimi, oturduğum evi şəhidlərə verəcəyəm. Kimsəsizlərə verəcəyəm. Natarsan təsdiq eləyəcəyəm ki, əllərə versin. İlqar məndən nə istəyibsə, üz o üzü mən eləmişəm. 3 ildə türmə yolu gedmişəm. Mən ögəyəmsə, yenə deyirəm ögəyəmsə, İlqar öz, tovidalda otur. İlqar özü o boyda olmayıb ki, 3 yaşı vardı mən bura gələndə, mən burada ailə quranda, qoy həyatımı danışım. Yoldaşımın qardaşı mənə qonşu idi. Məni bəyənib aldılar. Sabrabada gələndə gördüm, 2 dənə balaca uşaq qarşarıma qaçır. Gördüm, İlqar qardaşına deyir ki, ana mamanı, ata mamanı banisədən gətirib. İkisini də boynunu qucaqlamışam, demişəm, gəlin yanıma. İkisi də məndə övladlıqdadılar. Vüqar da, İlqar da. İlqar əskər gedincə, yenə də deyirəm, xəstələnmişəm, qavama çörək qoyub, çay qoyub. O əskər gedircə, gələndən sonra İlqarın vazı döndü. O nənəsinin hüzuruna gedəndə mənə dedi, dedim, bala, ged, nənindir. Onun nənəsi hökümlü arvad olub, onun nənəsi bilirdi onun meydi hardadır. İlqar soruşa bilərdi dayısından da, xalasından da. Babası ilə İlqarın ünsiyyəti olub Əli müəllimlə rəhmətinə. Ondan soruşardı. İndi İlqar 45 yaşın var sənin. Köhnə ölünü niyə dəbərsən? Məndən nə istəyirsən? Deyinə sən, sən anın hüzuruna getdin, mən anaqdım. Sən ana maraqlıdır. Mən sənin kimi sənə maraqlı, sənə maraqlı. Sənin işinlə ki, bu uşaq bu bir dənə götürün lapaçkanın sapını gətirin, vurun kürəyimə, bax gör səsim. Məni heç kim vurmuyor. Bu kişi məni o qədər döyür. Yalan, bilirsən Zar müəllim nə şundan intihar edir. Nəyə görə deyir? Bax sən qaynananla. Bəli, qaynanamı görməmişəm. Görməmsən onu. Xeyr. Qardaşın ailəsi bilirsən üç dağılıb qardaş. Yaxşı olmaq söhbəti söhbətdir. Bilirsən onun qardaşının ailəsi niyə dağılıb oğlu. Vüqarın ailəsi. Bəli. Vüqar öz istədiyi qızı qaçırdımışdı. Mənim qardaşımın evinə Bakıya. Orada balaca bir yığıncaq elədim, götürdüm, gətirdim. Vüqar özü içdi, özünü ev alıb. Vüqar içkini içdi, gəlinə işgəncələr verdi. Gəlin də uşaqları qoydu. Gəlin də yalandır. Məhkəmədə qərarları var. Yalandır. Doğran da olsam sözün düzünü deyəcəm. Bir dəqiqə deyən. Anası, rəhmətli qanasına şər yıxdı. Bir dəqiqə. Rəhmətli qardaşım. Bir dəqiqə sən deyən, bir dəqiqə deyən. Vüqar içki içdiyinə görə, yolda Gülnar xanım, onların ailəsi ayrıldı. 1912-ci ildə Saatı Şəhəri məhkəməsi onları ayırdı. 10-cu ildə 2 dənə uşağı məhkəmə verdi Vüqara. Vüqar çölə çıxanda qayıtdı ki, mən uşaqları saxlaya bilmərəm. Həsənov zabitə uşaqları saxladı. Uşaqları elə məhkəmənin ağzında, məhkəmə qərar verib, Vüqara uşaqları verəndən sonra, Vüqar məhkəmədən çıxandan sonra uşaqları qoyub çöldə çıxıb gedib. Yardım ayırıb onun üçün, yardım alıb hökumətdən. İlqar. Elə belə uşaqları saxlamayıb. Anur müəllimlə ona yardım kəstirib ki, uşaq. İlqar, rica edirəm. Mənə yardım ki, mən özüm şikəstirəm, mən yardım edirəm. Bir şey anlamadım. Nə yardım? Əgər siz söylədiyiniz kimi Vüqar içki ahudəçisi idisə. Bəli. Və gəlinə zorakılıq tədbirləri görüldü. Bəli. O zaman necə məhkəmə qərarı ilə 2 az yaşlı körpə verildi ataya? Ana qayıtdı, dedi ki, mənim imkanım yoxdur uşağı saxlamaq. Gedirəm dədəmin evinə. O da getdi dədəsi. Vüqar da uşağı niyə qədər saxlayırdı? Siz demək istəyirsiniz ki, məhkəmədə gəliniz 2 uşağından imtina elədi. Bəli. Vüqar da uşağı niyə görə götürdü? Məhkəmədə dedi ki, uşağı aliment kəsin. Mən uşaqları saxlayım.
Dedim ben onu saxlayacağım. Ögey nənə götürdüm onları saxladım. Birinin 23 yaşı var, birinin 21 yaşı var. İndi. Bəli, hal-hazırda. Bax mənə hal-hazırda bir mesaj yazıblar. Bəli. Mən üzr istəyirəm. Mən bunu oxumaq məcburiyyətindəyəm. Oxuyun, oxuyun. İlqarın atası rayonda elə bir hərəkət eləmişdi ki, Vüqarın ailəsi ona görə dağılı yalan yazıblar. Sözlü, yalan sözlü, yalan sözlü, yalan sözlü, yalan sözlü. Yalan yox, yox, başqa bir adamdır, mən onun anonimliyini qoruyuram. Yalan sözlü. Məxfi qalsın deyibdi. Sizi müdafiə edəcəyinizə çox inanırıq, var olasınız. Və onu bu həmişə oğlunun yanında deyirdi. Ona görə də oğlunun birinci ailəsi dağıldı. Yalan deyir, yalandır, hansı yalandır. İlqar Vüqarı həmişə o studiyada oturan qadın üz-üzə qoyubdu. Biz bunu bilirik. Və onların aybını həmişə uşağın qardaşı Rəhman örtür. Rəhman kimdir? Rəhman da uşağın Vüqarın bir oğludur. Vüqarın ana öz qızlarına, əsas da böyük qızına çox oğlan olan olmaz. Sonra biz bilirik, sonra niyə bu qardaş uşaqları ilə İlqar üzbəz qoyur ki, kişi qoca. Mən demək istəmirəm bu cümlələri haqqınızda, çünki bunu mən deyə bilmərəm, bunu o xanım yazıbdır. Sən aç qulağını, evi mən şəhidlərə verəcəyəm, sən ev verməyəcəm. İlqar Vüqar, o arvadın şəhidlərə dövlət tərəfindən evlər verilir, onların heç kimi ehtiyacı yoxdur. İlqar Vüqar o arvadın qulluqçusu olub, uşaqkən polis, mən çox üzr istəyirəm, öz probleminizdən danışın, heç kimin o evə ehtiyacı yoxdur. İlqar Vüqar o arvadın qulluqçusu olub, uşaqkən pol silib, paltar yuyub, indi İlqar kimi təmizkar yoxdur. Uşaqlıqda çəkdiyi əziyyətlər onu bezdirib, onun qara işlərindən danışan kişi öz arvadının... ...uzaqlaşdırmışam, onu bilmək istəsən. Oğruluq malı mənim evimin içindədir, indi hal-hazırda sumkalarda qoymuşam. Atan da məni qarqadalı oğruluna aparıb, hökmətin... Yalan danışma, yalan danışma, yekə kişi sənə də... Kişi oldu, sən düzsən, mən atasözüm sənə verim, mənə... Mənə bax, kişi sənsə, arın, kişi... Əcəb eləyib, əcəb eləyib, əcəb eləyib, əcəb eləyib. Sən ata deyirsən, sən şərait yaratdırmısan ona. Ağzını sustun, hanı bəssin, hanı? Bir dəqiqə sən deyən, Zahar müəllim, mənlə nümayəndə gəlsin, onun oğrulu malı. Özü dağıtmağla dur. Evim mən dolu dolu oğrulu. Bir dəfə də qızından danış. Bir dəfə də qızından danış. Sən bilirsən, bir dəfə. Qızım mesajları məndə var idi. Mən telefon atdım. İlqar, İlqar, sakit, biraz səbirlə. Yəkən kişi sənə də adam, kişi olan İlqar, biraz səbirlə. Kişi bu olsun, qadın sənim, mənim paltarımı yudum. Yumamşam, yumamşam. Sən paltarımı yudum. Sən ata döyürsən sən mənə. Necə əcəb eləyir? Çığırma yox, sən ata döyürsən. Sən deyəmirsən, sən deyəmirsən. Sən qardaşımın qan atasını şərəfsizlik eləmirsən. Sən eləmirsən. Sən də İlqar əyləş, İlqar əyləş. Ata döyürsən sən. Zahar müəllim. Siz məhkəmə söz, ev alın məndən ona verəsiniz. Xeyr. Ay, dünən dediniz bu sözü. Bəli. Mən vasitəçiyəm. Bəli. Bu şeyləri mən eləyirəm. Biz şikayətləri dinləyirik. Məhkəməyə verib, kağızlar da məndə evdədir, gəlib saatliyə. Bunu gözləməmiş, bura niyə gəlib? Məhkəməniz nə vaxt olacaqdı? Bəli. Bəli. O da sənin oğlun. 45 yaşı var. Qardaşım, sənin bu dərəcədə qışqırmağa haqqın yoxdur. Mən sizə deyirəm. Hacı, mən ağzımı söyləyən adam, mən qəbul edərəm. Bağışlayın ha, mən çox üzr istəyirəm. Sən atasan, valideynsən, o səviyyə, sənin o tərəcədə, o tomda, onunla danışmağa... Çox üzr istəyirəm, mən görə bilmərəm, mən qatlanmasın, hər yerdə deyirəm. Zülüm çəkə bilərsən, problemdə yaş... Həyatda hər bir insanın başlamış... Üzr istəyirəm, mən dinləyin, xahiş edirəm. Yəni, sizin Allah qarşısında mənəvi tərəfdən sənin o tömdə ana atayla sən elə bir lotu kimi danışırsan. Olmaz. Sən haqqın yoxdur. Bu şəkildə mən taparsam, bu çiçə ağlayıb. Gətirin telefonuma bırakın. Ay qardaşım. Gətir. Mənim haqqara telefonumu gətirin. Qardaş, sən haqqını istəyə bilərsən. Sən dini baxımdan da, dövləti baxımdan da haqqın vardır. Amma sən onun başına qışqırmağa haqqın yoxdur. Bu şəkildə. Gətirin mənim telefonumu subut eləyib. Anamsın, dünənlər zahar müəllim, bircə-bircə. Onun üstündə ağlamağı subut elətdirirəm sənə. Andırma. Onun ölümündə sənin atanın heç bir, mən üzr istəyirəm. Əgər atanın orada zərrə qədər də, belə deyək də, qarışacağı olmuş olsaydı, atan da bu məsələdə ən azı dünənki hökmdə atanın da adı ola bilərdi orada. Atan anandan ayrılandan bir il sonra sənin anana bu ölüm öldürülüb də, elə deyil. Necə mə? Sən bu xanımdan ayrılımsan, buraxmısan bu xanımı ki, çıx, get,
Qəbul eləmirsən, qəbul eləməyəndən sonra gedib atası evinə, problemlər atası evində baş verir. Elə də elə deyil. Bəli, bəli. Fakt budur da. Bəli. Həqiqət budur da. Bəli. Və sən deyirsən ki, məsələn, sən özün söylürsən ki, bu xanımın problemi var idi. Özü də mən dedim, mən deyəndən sonra sən açdığında sən demək istəmirdin. Mən bir kəlmə sözü haqqa girmərəm burada. Bəli. Hamı da bilir bunu. Mən heç bir zaman heç bir insanın haqqına bu proqramda girmərəm və qoymaram kimsə də girsin. Mən sənə məcbur elədim ki, de görüm nə baş verib. Mən demək istəmirdim. Sən demək istəmirdin. Sənə də oxu. Demək istəmirdin, dedin. Dedin amma. Mən deyəndən sonra dedin. Mən də bundan razıyam. Sən deyirsən ki, bu şeyə gər olub, amma sənin xanımın gəlir deyir ki, o qadın haqqında heç kim bu sözü deyə bilməz. Nətər, bu mənim bu yoldaşım onun ölümündən il yarım sonra gəlib, saat deyə. İndi həmin o rəhmətə gedən ananızın hamiləykən rəhmətə getdiyini deyən bir qadın indi telefon xəttindədir. Alo. İndi qoşuruq efirə. Hamilə qadın əxlaqsızlığa mı gedir? 6 aylıq biz bilmişik onu. 6-7 aylıq hamiləliyi olan bir qadın əxlaqsızlığa mı gedir? O başqa bir şeydir. O başqa bir məqamdır. Qız gələndən saygı ilə davranır. Bilirsiniz niyə görə sizə qarşı danışmıram? O qədər pərdən aradan qaldırmışsınız ki, bir-birinizə qarşı. Nə ataya, sizdən müraciət edilir yaşlı kimi qabağınızda hörmət gözləmirsiniz. Oğlunuz cavandı, müraciət edilir, eşidən yoxdur. Biz də dünənləri kifayət qədər yorulduq da, sizin ailə həyatınız, tərbiyəsizlik dolu bir-birimizə münasibət, ən başından yanlış qoyulmuş münasibətlər ata-oğul arasında. İndi qulaq as. Mən sizə İlqar deyiləm, qulaq asın zəhmət olmasın. Dünənki hökmü burada sətir bə sətir oxuduq. İlqar nəyi bağışlaya bilmir? Bax, indi ekrana gətirildi həmin o məhkəmənin hökmü. Hansı ki, 81-ci ildə çıxarılıbdır. Orada da göstərilir, bu cinayətin icraçısı sizin qaynatavuz olsa da dost doğma əmiviz. Əmiviz qızı sizin yoldaşınız idi. İcraçısı öz qızını qətlə yetirən həmin o vəli kişi olsa da, vəli olubdadır. Vəli kişi olsa da, hökmdə də göstərilir ki, Vəli məhkəmə istintaqı zamanı hakimlərə verdiyi ifadədə göstərmişdir ki, kürəkənim tərəfindən qızımın əxlaqsızlıqla məşğul olduğunu öyrəndiyimdən sonra mən qızıma qarşı bu cinayəti törətmişəm. Yəni, sənin dediyindən siz... sonra o bunu eləməyə başlayıb və bir şey soruşacaq. İndi, mən üzr istəyirəm. Mən üzr istəyirəm, Tofiq kişi, çox üzr istəyirəm Gülnar xanım. Tofiq kişi, sən bu xanımla yoldaşın rəhmətə gedəndən nə qədər müddət sonra evləndin? Bəli. İl yarım keçmişdi. Ona qədər tanıyırdın mı onu? Tanıyırdın da? Tanıyırdın mı? Necə? Xalığın yoldaşı nəzakət düzəldi. Nəzakət dedi ki, belə bir xanım var, onunla evlənmək lazımdır. Ondan sonra evləndi. Ömrü bu barba söyür. Bəs mənə belə bir mesaj da gəlib ki, hal-hazırda Vüqara, siz o sözü dedirdəndə ki, mən demirəm, amma gələnləri deyirəm. Mənim sözüm deyil. Mən oxudum o mesajı zaten. Dedirtmişsiniz ki, sən belə bir söz de Vüqar və onun da dayıları eşidib bu sözü. Yəni, həyat yoldaşının dayıları bu sözü eşidib. Çünki həmin o hökmdə göstərilir ki, siz orada 4 yaşında körpəni güya ki, anasının əxlaqlı hərəkətlərini görən kimi qələmə vermişsiniz. İlqar da bunu bağışlaya bilmir ki, 40 yıldan alo, önce... bir telefon zəngimiz var. Alo. Devam bir edin. Daha qoşun həmin o telefon zəngini. Səninlə bağlı şok bir zəng gəlibdi. Mən inana bilməzdim ki, bu qədər informasiyasız, heç bir məlumatsız bir hadisəyə görə belə bir zəng gələ bilər. Mən təsəvvür eləmirdim, bu studiyada nə möcüzələr baş verir. Baxın, görəcəksiniz. Və deyirsiniz ki, ölüb ölünü narahat eləməyin, amma... Haqsız yerə ölübsə və haqsız bir insan öz boynuna götürüb bunu gedibsə, niyə də araşdırılmasın? İlqarı biz hamımız qınayırıq. Elə ən başda mənəm qınayam. Niyə? Mən deyirəm ki, adam atasının o cür danışmaq. Bəli, mən də razıyam. Razı. Olmaz. Hamı razı. Burada nə hamı baş verirsə versin, ata ilə bu tonda danışılmaz. Amma İlqar, amma deyir ki, bir məqam da var da. İlqar nəyə götürə bilmir? Sizi bir kəlmə qıcıqlandırdı ki, mən analıq olmamışam. Nə gözəl. Nə qəşəng. Amma bugünkü gün
İlqarın atasından, anasından qalan evi. İkinci qadın, anası öldürülüb, faciəcəsinə, faciə baş verib. Meydi yoxdur, qəbirsə ağlayabilmir. Bir zəngi deyək, itər bu zəngi, gəlin bu zəngi qoşaq. Alo. Bəli. Salam əleyküm, xanım. Əleyküm, salam. Buyurun, mən sizə eşidirəm. Siz, ananızın adı neydi? Sağ əlimdir. Qadının adı neydi? Alo. Rəhilə xanımı tanıyırdınız? Zahar müəllimdir. Bəli, bəli, siz canlı ifadəsində mənlə danışırsınız. Zahar Baxşəliyev. Mən özüm tibbası işləmişəm Şahsın mərkəzində, xəstəxanasında. Mən özüm şöbədə həm statistik, həm də palatacıda sözü edim də. Onda ora bir dənə xəstə gətirdilər. Bir yekə bir avtobus, keçmişim bir avtobus idi. Bizim mövsüm doktoru şöbəmiz vardı, ona baxdı. Atasına dedi ki, bu kızın hamilədir də, ağrıdan gəlmişdi. Bu kızı götür, get ki mən. Oğlan da ki, oğlanı mən burada indi tanıdım da, elə bir görəndə tanıdım. O uşaqların atasını. Tofiqi. Oğlan da həməşə xəstəxananın dalında yol var idi, xəstəxana yolla sarıydı. Onlar həmişə evlərinə gedirdilər də, biz onları həmişə görürdü. Sonra mən işitdim ki, oğlanın gəlini atası Vəli öldürür. Və arası bırağında aparıb doğulu yığınmış oğa. Onun anasını da tanıdım gəlinin, bazarda alver elirdi, Badi Sabah Ardadili. Atası sonra türmədə yatdı, tutdular kişini. Sonra kişi gəldi bizim Saltın ayının xələfi kəndində, orada yer var, oradan zad aldı, yer aldı, beton zavod var idi bu tərəzdə. Oradan özümə bir göz otaq düşdü. Mən özüm xəstələrə iynə vurdum, həyətlərə gedəndə kişini orada gördüm mən. Kişilə mən salamlaşdım elədiyim, görüşdüm demə elədiyim, dedim ki, niyə belənsən? Dedi, kızımın üstünə ad koydular, ki sordu, belə ben de kızı öldürürler, dözə bilmədim, öldürür. Sonra kişi biraz seçenden sonra öldü. Mən onlar onların hansını tanıyıram, ama o uşaqlar körpə qaldılar orada, körpə. O uşaqların üstünə çok gitmesinler, atalar da tüt insan öldü. Ne şimdi Allah şeytanın mehmet eylesin, böyle bir şey oldu. Yani rəhilə öləndə hamiləydi. Bəli, o elə bir ki, atası xəstəxanaya gətirdi. Bizim şöbə müdürümüz baxdı ki, dedi ki, atası bu hamilədir, dedi. Götür bunu, get buradan, dedi. Mənim kimin atası mənim gətirmişdi? Burada studiyada oturan Tofiq kişi gətirmişdi, yoxsa qızın öz atası gətirmişdi? Atası Vəli kişi, Vəli kişi gətirmişdi, atası Vəli kişi. Dəqiq xatırınızdadır bu sizin? Bəli. Dəqiq xatırlayırsınız siz bu xatirəni? Bəli, bəli, mən özüm 40 il səhiyyədə orada işləmişəm, şöbə tibbası. İlqar, bir mesaj gəlib sənlə bağlı və mən İlqarı tanıyıram. Mən elə cümlələr var ki, onları burada səsləndirə bilmirəm, elə sözlər var ki. Yaxşı əməlin sahibi deyil, Suraxanıda yaşayırdı, Məlikova Gülərlə yaşayırdı bərabər. Tanıyırsanmı bu qadını? Həmən yerdə evdə tikmişdi, zəng vurun, Saatlı rayonun polis şöbəsindən öyrənə bilərsiniz. Onun danılarını tapın, baxın. Mənim də analimliyim qorunsun, İlqar çox yaxşı adam deyil, mən yaxşının yerini, yaxşı adam deyil deyəndə bil ki, onun altında çox pis söz yazıbdır. Sadəcə olaraq onu yaxşı adam deyil sözü ilə əvəzləyirəm. Tofiq kişi və Sabitə xanım nə deyirsə düz deyir, İlqarın anası indi yadına düşüb. 50 dəfə anasının anasına onun belə deyək də, təqqir eləyibdir qəbrini, görsən. Xahiş edirəm, verilişdə oxuyun. İlqar tərbiyəsi yerində olmayan bir insandı. Tərbiyəsiz bir qadın yaşayırdı, onu döyüb öldürdü. Mikrofon. Nə bilirsən olmayı? Mikrofon. Bilmədiyi şeyi danışmaq. Deyirlərsə danlıları. O sən bilmirsən, mən bilmirəm. Gülərlə ailə qurduğunu eşitmişəm, gedmişəm də gəlmişəm. Amma görürsən ədalətlidir. Yo, yo, yo. Bax, o sənin oğlundur. Mən sənə təşəkkürümü edirəm. Mən Allahla danışaram. Yo, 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 yo. Bax, gör. Sən Tofiq kişi. Deyirsən ki, nə bilirsən, qoy oxusun. Amma o deyir ki, mən eşitməmişəm. Eşitməmişəm. Yo, yo, eşit nəyə görə? O Gülərlə yaşayırdı. Sən bir dəqiqə sakit ol da Tofiq. Xahiş edirəm səndən. Xahiş edirəm. Öz qəlbimdən sildim. Nəyinə? Mən səndən xahiş edirəm. Zar müəllim düz deyir. İlqar şəhərə gedəndən sonra bir ay keçdi, mənə zəng elədi ki, özü də həmişə mənə ana deyirdi. Olub? Olub. Götür mikrofonu. Olub. Mənə dedi ki, burada ailə qurmuşam. Ana deyibsə, həmişə deyib, arvad. Yox, əsgərlikdən gələndən sonra, əsgərlikdən gələndən sonra arvad deyiblər. Dedi, burada bir adam var, ondan ailə qurum, adı Gülərdi. Dedim, Allah yaxşı eləsin, bizə gəlirdi, mən də onlara gedirdim, onun da bir dənə oğlu var idi. Güləri. Bəli. Mən də İlqara dedim ki, onun oğlun öz oğlun kimi bilərsən. Sonra İlqar bir də mənə zəng elədi ki, arvad, mən onunla aram dəyib.
Ondan sonra İlqar ailə qurmağın eşitməmişəm. Gözəl də qadın. Pis də qadın deyildi, yaxşı da qadınıdır. Belə bir şey olubmu İlqar? Olub. Haqqı deyəndə bir həyat kimi. Bəs döyüb öldürdü nə idi, onu başa düşürəm. Onu bilmirəm mən. Öldürmüşəm, bəqədə öldürmüşəm, xəbərim yoxdur. Bir araşdırma. Mən öldürsə adamı tutardılar ən azı, döyüb öldürsə burada oturmazdı ki. Eşitməmişəm. Elə deyilmi? Elə deyilmi? Bax sən Zabitana. Bəli. Heç cürə çalışıb bunları bir-birinə yaxınlaşdıra bilmədin. Mən İlqara demişdim sözümü. 15 gün bundan qabaq məktub gəlməmişdən qabaq mən İlqara dedim ki, atıva yalvarmışam, yaxarmışam, bunu bir yol üstə qoymuşam. Neynək? Mənim adım Ölgəydi, Bıqdanın qarnı yarıqdı. Neynək? Mən dedim ki, bunu pis yaxşı yola gətirmişdim. O ki, məhkəməni də yola gətirmişdim. Məni ki, bura çıxardı, mən insul xəstəsiyəm. Məni ki, bura çıxardım, atası ilə üzbəyiz gəlir, mən onu heç bir tofiyə deyə bilmərim. Yalan deyir buna. Allah haqqı. Mənə qayıtı zəng elə də. Bir telefon zəngimiz var. Məhz Rəhilə xanımın ölümü ilə bağlı bir telefon zəngimiz də var. Gəlin onu da qəbul eləyək. Alo, eşidirəm sizi. Alo. Bəli. Salam, əleyküm. Əleyküm, əsalam. Sağır mənimdir. Bəli, bəli, mənəm. Sizi bu veriliş var, bu rəhmətə gedən rəhlə barədə danışmaq üçün. Aydındır. O rəhlənin ölündə, günahında, ölümündə. Mən xəstə adamam, danışa bilmirəm. Bu işin canlı şahidiyəm. Mən özüm 60-70-ə yaxın yaşım var. Aha. O işin içində o orada oturub kişi deyir, indi mənim oğlum deyir, o düz deyir. Çünki o özü ölməli idi, o bədbaxı öldürdülər. Qarındaşı qatdılar arasından, soxulmuş oxa, doğradılar. Həmin onu öldürənlər, bu sahaf sağdır. Ortalıqda biri gəzir deyəcəklə onu yoldan meşə ilə aparanların. Mən sizə çox şeylər var deməyə mənim ürəyimdə. Kim öldürmüşdü ki onda? Onda belə çıxır ki, rəhləni atası Vəli kişi öldürməmişdi. Xeyr, o da elə yazacaqlar dokumentdə də. 5 nəfər adam aparıblar o. O vaxt onu Saatçı rayonunda Taxtaşalban zavodunu direkt onda Vardakon deyirlər, Vardakon idi o. Apardı onu dedi, bunu uşaqları bıraxdırır. Dədəsi dedi ki, mənə saxlayın. Mən bu işi mən gedib yatacağım 9 il. Namus üstə, qeyrət üstə. Namus qeyrət idi, saxlayırız balalar baloda. Qarında 4 aylı uşaq dedi, uşaq mənə deyil orada oturan. Adam istəmir özünü canlı yayın. Tofiq kişi deyibdi ki, rəhlənin uşağı mənim deyil. Bəli, bəli. Həmin o kişi ayaqqabı atıb qapısına. Demişdi ki, mənim arvadım gəzir, gəzir, gəzir. Nə ayaqqabısı? Kişi ayaqqabısı. O dədvaq evdən qaçdı. Ora qaçdı, bura qaçdı. Hamı qapısından onu güllə ilə qovladı. Birinə dedi, xahiş edirəm, mənə bir yer verin, başımı soxun, mən orada qalım. Hamı dedi, səni gülləliyərik. O qaçdı elə yerdə gizləndi. O adam ki, onu aparıb gecə ilə. Apardı, dedi, gəl səni qaçırdıram, Bakıya yola salıram. Hə, onu daldan güllə ilə vurdurdu qardaşına, sonra onun qarnında balası sabalaya sabalaya mesela qoydu üstünə bir dənə qoydu, Araz çayından fırladılar üstünə, Araz çayına. Heç utanmırlar onlar çıxıblar o televizora görəsən. Ne, o futbol kişinin qızları yoxdur görəsən, o qabağına çıxmayacaq, mən haqqdan yerdə qalmaz. 45 ildir mən bugün gözləyirdim, yarabbi, o insanın şey taksirdan götürsün üstündə. O, mən üzr istəyirəm. Siz dediniz ki, siz dediniz ki, mən üzr istəyirəm xanım. Xanım, mən üzr istəyirəm. Siz dediniz ki, rəhiləni gecə ilə Bakıya qaçırtmaq istəyəndə arxadan qardaşı güllə ilə vurmuşdu. Bəli, qardaşı da tək 4 nəfər. Hansı qardaşı? O öldü, rəhmətə getdi. Hansı ki, oğruyu var, paranı tutun, o sağdır, sadəcədir ortada. Aha. Hə, hə, məhkəmə yazanda bilib ki, Vəli nəyə qol çəkir orada. Bilmiyib ki, Vəliyə deyiblər, ala bura qol çək, bura qol çək, bura qol çək. Vəli dedi, baxda məhz vədmə, qızımın bədbaq balamıdır, günah yox idi burada. Və dedilər, sən nəsə qol çəkirsən ora. Hə, o bəyatar oldu, bu Vəli çıxmadan çıxan kimi getdi. Batı Vəli kəndində bir dənə zaman qız aldı, özünə ev gitti, yaşadı. O da otu hamısını bu sabzını şaham Rusiyadadır. Birik birinə yedən beşinə gedib, sadə heç bilmirlər ki, hardadır, gəlin hardadır, uşaq hardadır. Ne hadi qeyrətdən danışır, ev olar, utanmırlar hələ bir o, danışırlar da. Siz mən belə görürəm ki, bu ailəni çox yaxşı tanıyırsınız. Mən bu ailəni, kökünü belə tanıyıram, belə başımla cavab edəm, gəl dilimdən qan al. Əyirdir, bəs vaxt onun qarnında 4 aylı məsəli uşağı çabalıya çabalıya. Sən qorxdur deyib ki, mən qorxam, mən özürlə qaranlıq. Gecə 45 il bundan qabaq Ərazın qağı ilə kolluqla aparırsan, kolluqdan daldan o güllə ilə vururlar. Bir sahada meşokda çalpalana çalpalana maşının dalında ağzı gülünün gedib, o meyri onun içində. Əyib olsun sizə. Kolluqla onu kim aparırdı?
Onu mən sənə deyim, belə hamısı özlərin çoğub orada, hamısı özlərin. Elə bunun bu əri var, oturub orada, nədir o, Tahir Madın da mən o əsəbləşirəm. Tofiq kişi. O, elə o işin münövrəsini o qoyub. Çünki əvvəldən bunların ədavəti olub. Ədavəti olub bunların. Hə, mən deyirəm sənə, oturaram, hamısını danışaram sənə, sahadın bittə-bittə, nədir, nədir. Hamısını kişilikdən, evdən danışa, əlbəttə ki, elə deyərsən, anasını ortadan götürəndə, adı qoyanda, sən hələ utanmırsan ona. Aydındır. Deməli, belə başa düşdüm ki, sizin dediyiniz bu fikirlərə görə, yenə də Rəhilənin qardaşları və atası gil öldürüblər də Rəhiləni. Rəhiləni başqa adam çıxardıb, o da onun qohumu da. Hətta orada o ölüm işində əli olanlardan biri də sağdır, deyirsiniz. İkim də sağdır, bəli. O şeydə deyilir ki, orada qanlı deyilir, amma hələ bir şeylər var hələ ortada. Çox şeylər var orada. Onun həqiqətən də, nəyə deyirsən, hamının evində balası var, qızı var, gəlini var, anası var, bastı var. O insanda bir qeyrətlik olmayıb. O insanla danışılıq apardı, söhbət elədi. Onu həqiqətən başıya qaçırdacaqlar ki, öldürməsinlər. Bildirək ki, keç gedirlər. Çünki onlar, istəmirəm, bana dağlı yayımda adam utanır, adam xəcalət çəkir. Deməli, qız qaçıb gizlənirdi, Rəhilə qaçıb gizlənirdi ki, onu öldürməsinlər. Onun yerini bir adam bilirdi, o da dedi ki, mən səni əvvəl verəcəm, adamlar aparacaq. 10 axtarı gecə Araz qırağın çayına aparım, deyim mən o aparacağım falan yolla, siz gizlənin burada, bunu daldan vurarsın. Bəli. Yerini bilən adam Rəhiləni həmin evdən çıxardıb aparanda güya Bakıya gətirir, arxadan nişan verib ki, arxadan vurun. Nə, nə var onu vurmağa, o nə çəksinə idi, özü nə idi, bədə bax, adına, uluyurdu, o içələrdə yemli yiyirdi, o nələdi, qandal yiyirdi, o yemək yox, kafirmiyyət qəsabına qoymurdu. Anda ki, o qaçına qoymayan adamlar heç bilmir qızları, gəlinləri, xadalar. Onun dayısı arvadı nərminədir bu. Dayısı arvadı nərminədir. Biz deyə bilmərik kimdir. Yox, mən tanıyıram axı, səsindən tanıyıram nərminədir. Mən deyirəm, o nərminədir, faminin arvadı nərminədir. Məhkəmə qarşısında bu ittiham elədiyiniz üzrə olacaq. O sizi ittiham eləmir ki. O ölüm hadisəsindən danışır. Nə demək ki, sən öldürmüsən? Onlar mən tanıtdım, yenə bir kişilikdən danışırlar, Siz sən adı vermir o. O səni demir, deyir ki, onu Şamil öldürüb. Öldürənləri deyir ki, necə öldürmüşdülər? Kim əlindən tutub aparırdılar? İndi sənə hissi deyirəm bu cümlədir. O demir ki, sən öldürmüsən. Və hətta deyir, onun yerini bilən adam gedib əlindən tuba çayı keçirdəndə körpünün üstündə vurublar qadını. Deməli, məhkəməyə verilən hökmdə çıxan informasiyada izahat da yalan olubdur. Biz dedik ki, ola bilər ki, biz hətta o kişinin yaşını hesabladıq. O kişi o cinayəti etiraf eləyəndə olur. Yəni siz dəmirsiniz ki, onu Vəli öldürməyib də? Onu Vəli müəllim öldürməyib, onu Şamil öldürür. Vəli müəllim türmədə yatdığına görə boynuna götürür. Amma bu günləri deyilir. Çünki Vəli müəllim də ona qədər 3 dəfə türmə həyatı yaşamışdı. Vəli müəllim də türmədən çıxandan sonra Vəli müəllimin arvadı Basava onu evə qoymadı. İlqar onu yaxşı bilir. Dəmir yolu isə getdi özünə ev tikdi, getdi Cəlilabaddan ailə qurdu. Daha Vəli müəllimlə mən Salam Məlikim də var. Mənə deyirdi, Allah köməklisi mənim nəvələrimə baxırdı. Bak, Nərmi də sən danışırsan, ha. Mənə tanışdırır, mən zabitəyəm. Mənə deyirdi ki, Allah köməklisi uşaqlara baxırsan. Onun dayısının arvadı Faminin. Yox, yox, bu əmin olun ki, o dediyiniz qadın deyil. Faminin yoldaşı Nərmi. 100%. Mən sizə söz deyirəm. Əmin olun ki, bu o deyil. Ayıb olsun sənə. Sən də kızlarım var, kişinin qapısına gətirib, gəlməsən, ayaqda basırsan, kişi əsəblər atırsan, armadın yanına mən kişi gəlir. Mən dəhşətə gəldim, təsəvvür edirsiniz. Deməli, bu ölüm məsələsi, bu qadın başını götürüb qaçıb, şərlənib, böhtanlanıb, bəlkə səni də aldadı bu qonşular ki, deyiblər ki, bunun belə bir hərəkəti var, deyə. O gəlini onun qonşu öldürdürdü. O gəlin əxlaqsız gəlin olmayıb. Hərəsi bir söz dedi, yəhsiz olduğuna görə, o gəlini öldürdülər. Onu dayısı Şamil öldürüb. Qardaşı. Üç qardaşı olub. Nəyə görə? Bir əri olub. Yoldaşımdan ayrılandan sonra onu evə qoymayıblar. Sabitə xala. O gəlin yiyəsiz olmayıb. Dost doğma, əmsi oğlu olub əri. Boşayıb. İki dənə körpə 4 yaşında, 5 yaşında olub oğlan uşağı, iki qardaşı Şamil bir də başqası, Vəli adında da atası olub. O gəlindən çox qarşısında hansı kişi olan orada gəlib. Deməli, Vəli kişi boynuna götürüb ona görə ki, Vəli kişi 63 yaşına qədər, ona qədər 2 dəfə həbs həyatı yaşamışdı. Mən belə başa düşdüm ki, bu qadın
hətta əxlaqında heç bir problem olmayıb. Sadəcə olaraq atılmış şər böhtanlara və ləkələrə görə təqib olunub. Və nəhayət etibarilə də hətta siz zabitə xanım, sizsiz də, siz söyləmişdiniz ki, onun anası elə bir hökümlü qadın idi ki, qaynanan. Elə bir hökümlü dedin qadın idi ki, öldür desə öldürəcəydilər. Bəli, bəli, bəli. Onun bir sözün iki eləyən olmamışdı. Onun uzbatından mənim əlim özünə ev tikmişdi ayrıca da ailə qurmuşdu. Çox zakonlu qadın idi. Ona da ümumiyyətim vardı rəhmətliyinə. Həmişə məni yolda görəndə dedi, Allah köməyin olsun, mənim balalarıma baxırsan. Bəli, çox maraqlıdır ki, Tofiq, o sənin evinə özü gəlib sığınmışdı da, Rəhlə. Evlənməmişdən qabaq. Bəli. Elədir. Bəli. Heç dedi, toy da eləməmsən, hə Rəhəliyə? Dedi ki, zülümdən, anamın zülümdən qaçıb gəlmişəm. Ay, sağ ol, ay, sağ ol. İndi axı bunu qəbul eləməklə biraz axı, hətta axı fikirləşdim ki, bu mənim əmim qızıdır. Bu mənə özünə əgər sığınacaq hesab edibsə, istəyim var idi ona qarşı. Gəlibsə, mən bu nətər qaytarım geri. Dedim ki, dedim, eybi yox. Əmim qızı gəlibsən, eybi yox. Nəsə apardım, qoydum, atam da onda sağ idi. Atamın qapısında bir dənə Ruslan Qalmaz ad var idi. Çiğ kərpicdən ev var idi. Sonra atam özünü ev zatdı. Gəldilər mi onun dalınca? Hə? Dalınca gəldilər onun. Bir gün keçmişdi. Anası gəldi, mən də simen işləşdirdim. O vaxtı bizi 70-diyan bir imkan bir. İmkan bir, hə. O vaxtı 74, 73, 74-cü illərdə bizim MES deyilən bir idarə var idi Saatlıda. Mecdu rayon idi, rayonlar arası. Bir gündə vertolyot bizim hamımızı yığırdı, iymişdi, Aksu, Akbora, bura gedirdik, üç gün bu simen qalırdı, bir pomoşkim olurdu, bir maşinist olurdu. Üç gün mən işləyirdim, qayıdıb gəlirdim, üç gün sonra obrisi gəlirdi, o gəlib işləyirdi. Elə oldu ki, üstündən bir dövr keçəndən sonra gördüm, yox, burada, şey, gəldim, işdən gəldim. Gəldim, gördüm ki, mən də təzə kostyum almışam ki, ya indi bu, bir yığıncaq, bir böyük toy eləyə bilməsəm də, əsərdən təzə gəlmişdim. Bir yığıncaq eləyərəm, bir yola verirəm, gedər də bu zadı. Gəldim, gördüm mənim kostyumumu, əyəqqamımı, köynəklərimi, hamısının arvad gəlib qapıda, qayçı ilə doğrayıb, səfərləyib qapının ortasında. Qaynana, əminin arvadı. Əmin, o rəhmət düşməyir. Hacı məni bağışlasın, elə qadına, şeytan xislətli adama rəhmət də düşməyir. Dedim, bu Rəhlə kim eləyib? Dedim, qaşının əlindən çıxdım, qonşunun çəpərində gizləndim. Anam gəldi belə ki, bunu buçladı, törətdi, çıxdı, getdi. Dedim, ne eləyim, mən işləyirəm, yenə də mən zad eləyəcəm. Paltarımı da alacağım, zad eləyəcəm. Bu mümanında toy abu havası zadı heç bir şey olmadı. 76-cı, deməli 75-ci il idi. 76-cı ildə böyük oğlum dünyaya gəldi, Vüqar. Qabaqları bu Azərbaycan jurnalı, qalın jurnalı var idi. Orada Vüqar, nə bilim, nə var idi? Vüqar, nə bilim, yazıçının bir Vüqar, bir qəhrəman kimi. Aydındır, aydın. Hə, var idi, savad adamsız, mən çatdıra bilmədim. Aydındır, aydındır. Mən aydın. Də ondan götürüb, mənim adım Vüqar qoymuşdum, böyük oğlum idi. Bu oldu, dadəcəm, bir ilə, nə bilim, il yarım keçəndən sonra bu oldu. Belə-belə, sonra gördüm ki, belə xoşa gəlməyən zadına baxırlar mənə. Dedim, mən gedirəm işimə. Mən işimdən qalamaram, işimə. Necə baxırlar ki? Nə deyir? Gördüm ki, nəsə belə pis gözünə baxırlar mənə. Kim? Qonum, qonşu, indi onların çox samısı rəhmətə gedir. Sən Tofiq, bunların hamısını araşdırdın mı? Yox. Yox, araşdırmadım deyəndə ki, götürdüm bunu, qoydum maşına, taksi tutdum. Apardım atasının qapısına. Niyə? Araşdırmadın. Niyə görə? Amma araşdırmadın. Mən ki görəsən elədim, elə deyilmi? Mən orqanistiyam, o mənə boynalar deyir Zaru müəllim. Sən güdərdin. Elədir ki səfi, o mənə boynalar deyər ki, hə, düzdür, mən bu şeyləri eləmişəm. Yox, bir siz aksaqqal, üzr istəyir amma, insan bir həqiqəti bilmədiyi zaman, o kənd balaca bir kənddir. Zənnə düşdüyü zaman, kimdən çıxırdı kağıdı? Şübhəyə düşdüyü zaman, siz ifrat və təfritə düşə bilərsiniz. Yəni siz həqiqətdən kənara düşə bilərsiniz. Ən çox ailələri dağıdan məsələlər, dedikodular, qeybət və böhtanın əsasında olur. Dünyada informasiya müharibəsi gedirdir. Ölkələri sözlə dağıdırlar.